Zəhərli zob, qalxanvarı vəzinin hormonlarının artıq ifrazı nəticəsində meydana çıxan bir xəstəlikdir. Zəhərli zobun səbəbləri məlum deyil, amma bir sıra etioloji faktorlar deyilir. 1. Genetik faktor 2. Stres 3. Radiasyon şualanma 4. Bir sıra ekoloji faktorların düzgün olması vs. Zəhərli zobun aşağıdakı əlamətləri var. Əsəbilik, həyəcanlıq, emosional ləbillik, əllərdə əsmə, ürək döyünmə, gözün önə doğru qabarması və həddən çox yeməyinə baxmayaraq pasiyentin getdikcə arıqlaması. Zəhərli zobun diaqnostikası üçün qanda TSH, sərbəst T4, sərbəst T3, ayın TSH-ın təyini mütləqdir. Zəhərli zobun müalicəsi onun kompensasiya dərəcəsindən asılı olaraq fərqli edilə bilər. Adətən tireostatik preparatlarla aparılır və bir il, il yarım ərzində müalicələr davam edə bilər, effekt alınmayan halda alternativ olaraq cərrahi və ya radioaktiv yodla müalicəyə keçilə bilər. Zəhərli zob bir sıra fəsad verə bilər. İçərisində ən çox verdiyi fəsad ürək damar sisteminə verdiyi miokard infarktı, hətta ürək çatışmamazlığına qədər gətirib çıxarda bilər.